Ağdam rayonu sakini Əliyev Saday Aşıroğlu. Ağdam rayonunun Gülzə Sovetinin Suma kəndindən. Dediyim kimi, bu Qarabağ döyüşlərindən, 2020-ci döyüşündən mənim qapıma mərmi düşür. Mən onda burada yoxudum. 4 dəqiqə, 5 dəqiqə sonra zəng eləyib buradan bir adam madəyə ki, qapına düşür. Dediyim kimi, yenə də mən dərhal zəng eləyib demişəm. Demişəm özdə mən utana-utana, bax, evlər idarəsində işləyən habilə. Utana-utana demişəm ki, ola bilər də, vallahi indi gəlirimiz azdır, yedi baş qüvvəti, xayiş eləyirəm, mən də nəzərdə alım. Əgər verirlər, verirlər, verilməz də kitabı. İndi elə bir vəziyyətə düşmüşük, neçə dəfəmdə Sovet sədrinin mavini Sala demişəm, Sal müəllimə, deyib ki, arxeyin ol. İndi bax, ha vaxt yaxınlaşıramsa deyir ki, bunun hamısını həməşə deyib ki, nəzərdədir, yazmışam, eləmişəm. İndi də mənim adım heç bir də yoxdur, heç bir yerdə yoxdur. Ev orada, dağılan yerlər orada, mən şüşələtmişəm düzdür, hamısını kamerə ilə eləmişəm ki, yanı bilsinlər. İndi də ha vaxt deyirəm, deyir ki, aqil elədi, aqil də qardaş, biz buna yaraşmır, mən aqildən şikayət eləyəm. Çünki aqil ölüb, Allah rəhmət eləsin. Axıra qədər də Uçaskov ilə, nə bilim, o özünün burada qeyri şeylərlə o adamlar ayırmışlar. Onlarla, bax, bax, bu zirzəmidə yazıq can qoyub. Mən neyiniyim, aqildən şikayət eləyim mən. Axı buna yaraşmır, yenə deyirəm. Bunlar da hamısını yığıb yumurluyub, gəh deyirlər ki, Tofiq müəllim, Tofiq müəllim dünən gəldi. Mən Tofiq müəllimə nə deyim? Nə deyim mən Tofiq müəllimə? Bir də yığıb yumurluyub, bir sal qoyur şeyin üstünə. Həm vaxtda demişəm, Valeh müəllimdir. Ondan sonra şükür hesab demeyib, deyib ki, vallaha mən nəsiyəm. Ondan sonra nə bilim, Habilidir, deyib ki, yaxşı, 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 yaxşı qardaş, 94 yaş anamındır. Mənim də 60 yaşını azalıb, 62 təvəllüdəm, mən heç bir yerdən gəlirim yoxdur, 7 nəfəri, 6 nəfəri sonra pul allam indi, hökumətin qanunu var, balaca uşağa düşmədi, 3 yaşı yoxdur hələ. Hansı olsa yəni mən tabiyəm, amma yenə də deyirəm, elə bir Allahsızlıqlar gedir ki, danışmağa adam utanır, xəcələt çəkir. Qardaş, xayiş elə mahkum əhtarlıq eləyin. Həm bax deyirəm, sən yumurluyub qoyulur aqilin üstünə. A, qardaş, mən aqil heç qeyri rayonlandır. Aqil ölüb gedib. Mən aqili aparım verim məhkəmiyə. Mən nağarım. Mən neynəməliyəm? Xayiş eləyirəm, mənim səs verin bana. Mənim səsimə səs verin. Mən gedib, anam məndən olur. Bakıda yaşaya bilmir qardaşımdan gətirib, hamı da şahid ki, anam 12 ildir mənlə olur. Anamın evi, mənim evim, hamısı da orada durur. Durur hamısı. Mən bir dənə şüşəni kamera ilə eləmişəm. Və belə olmaz axı, ay sağ qurban olum. Və nədər bu, bizim prezidentimiz az iş görməyib. 44 günə, 44 illiyin işini 44 günə olub. Ondan sonra Ramin Səfərovu aldı, gətdi bu özü 8 rayonu almaqdan bəlkə də çətin idi. Ramin Səfərovu alıb gətirən kimi onu rütbə verdi. Və buna gücü çatan adam, nədər bu adamın məmurlarına bu bir göstəriş verə bilmir? Nədər bu məmurların ağzını bir yerə yığa bilmir? Həm vaxtda icra başçısına yaxınlaşmışam, heç bir maniyyədə verim, salam da verməyib. Mən yaxşı dərdimi kimə deyim? Nə vaxt deyirəmsə deyir ki, Səlimov aqil eləyib dənə, kətçimizdir dənə ağayraq. Bəs yaxşı, ölkə rəhbərliyindən mən kömək istəyirəm. Bunlar nə qədər öz başınalıq eləyir? Bunlar fikir vermiş ki, bu ölkə rəhbəri nə işlər görür? Bunların daha vaxta vaxtı gələcək. Ölkə rəhbəri deyir ki, məndən qorxmuşsunuz, Allahdan qorxun. Mən sağlamıdım, qardaş xəstələnin sonra nə yoldaşım nə, mən işə yararı döyüləm, pensiya almıram. Şahid də, subut da var, işlədiyim idara da durur. Mən Kəlbəcərin çələkləri Xocalı sırka, mən bütün sularda iştirak eləmişəm. Mən dəfələrlə demişəm, nə mənə bir iş olmayıb,
3 ildir, 4 ildir mən məşğulluğa yazılmışam. Heç bir səs soraq yoxdur. İndi də Vüsalın sözü odur ki, Vüsal müəllimi. Get İzra başçısının kabinetin şeyə, ikinci mərtəbədə bilmirəm kim deyir. Özə deyir, bizim zonanın adamıdır. Get ora, söhbəti qonla da mən sən gedib. İndi bu nə deməkdir, bax, bircə bunu başa düşmürəm. Get özün söhbətini özün elə də. Bu nəyi bildirir? Mən burasını başa düşmürəm ki, kimsə gəlməlidir mənim qapıma, qardaş. Bəlkə mən yalan deyirəm. Bəlkə mən yalan deyirəm. Bunun bir dalına düşün. Xahiş edirəm, ölkə rəhbərliyindən hər şeyə bilirəm, qadirdir bu adam. Yenə deyirəm, 44 illik müharibəni 44 gündə bitirən adamdan kömək istəyirəm mən. Mən nətər 94 yaşında adam deyir ki, ay bala, ayıbdır, cəmat qol qılça tapır bastımağa. Bu nədir, nə deməkdir bu? Bunlar özlərini nə hesab eləyir? Mindiyi maşın 100 min maşındır. Harada məndən qoçaq adamdır bu adam. Vüsal müəllimidir. Gedəndə də maşın heç arası görmür. Bu qaylar hara baxır, bu nə bilim, bu işçilər hara baxır, mən bilmirəm. Birinin də pəncərəsi bir kərə şey olan kimi tuturlar ondan. Bu nədir bu? O maşının içində heç tat görə bilmirsən. Maşın elə bir şey görə bilmirəm. Baş nazirin maşındır, kimin maşınıdır? Və belə olmaz axı.